Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyənib paylaşmağı unutmayın. Baş nazir qərar imzalayıb. Nazirlər Kabineti 27 avqust 2007-ci il tarixli qərarı ilə təsdiq edilmiş təminat xərcliyinin hesablanması, hərbi xidmət müddəti və təminat xərcliyi barəsində məlumatların təqdim olunması qaydalarında dəyişiklik edib. Bununla bağlı Baş nazir Əli Əsədov qərar imzalayıb. Qərar əsasən bundan sonra sözgedən qaydalarla həm də İqtisadiyyat Nazirliyi yanında dövlət vergi xidmətinin xüsusi rütbəli şəxslərinə əmək pensiyasının təyin edilməsi üçün təminat xərcliyinin hesablanması, hərbi xidmət müddəti və təminat xərcliyi barədə məlumatların Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tabeliyində Dövlət Sosial Müdafiə Fonduna təqdim olunması müəyyən ediləcək. Bundan başqa, qaydalara edilmiş əlavələrə görə, məlumat vərəqindəki məlumatların təsdiqləndiyi tarixdən 5 iş günü müddətində fondun səlahiyyətli vəzifəli şəxsi yoxluyor. Uyğunsuzluqlar aşkar edilmədikdə qəbul olunaraq pensiya təyinatı aparılır. Əks təqdirdə səbəbi qeyd olunmaqla qəbulundan imtina edilərək müvafiq informasiya sistemi vasitəsilə aidiyyatı quruma məlumat verilir. Əmək pensiyaçısının təminat xərcliyinə daxil olan vəzifə və rütbə maaşında, vəzifə maaşından hesablanan əlavələrdə, həmçinin ərzaq payı əvəzinə verilən pul kompensasiyalarında artımlar baş verdiyi də onun əmək pensiyasını fond yenidən hesablayır. Əmək pensiyası təyin edildikdən sonra yenidən hərbi xidmətə cəlb olunan hərbi rütbəli şəxs hərbi xidmətdən növbəti dəfə təxris edilərkən fonda ona dair yenilənmiş məlumat vərəqi göndərilmir. Prezidentin Təhlükəsizlik Xidməti, Dövlət Təhlükəsizlik Xidməti, Xarici Kəşfiyyat Xidməti və Dövlət Sərhəd Xidməti məlumat vərəqini və dəyişikliklər barədə məlumatları məxfi doldurmaqla kağız daşıyıcıda fonda təqdim edirlər. Dövlət orqanları strukturuna daxil olan ştat vahidləri üzrə vəzifə adlarında dəyişiklik edildiyi halda dəyişikliyin aid olduğu vəzifəni xüsusi qeyd etməklə dəyişikliyin edildiyi tarixdən 7 iş günü müddətində fonda məlumat verilir. Yuxarıda adı çəkilən orqanlar istisna olmaqla digər orqanlar bu cür məlumatlandırmanı müəyyən edilmiş formada kodlaşdırılmış siyahını yeniləyərək təqdim etməklə həyata keçirirlər. Meyxanaçı Cavid Babaşovun siyasi qafiyələrə görə həbs olunması ilə bağlı yayılan iddialar yalandı və əsassızdır. Bunu açıqlamasında Daxili İşlər Nazirliyinin Mətbuat Xidmətinin Kütləvi İnformasiya Vasitələri və İctimaiyyətlə Əlaqələr Şöbəsinin rəisi Polis mayoru Elşad Hacıyev deyib. İddia olunur ki, bir neçə il əvvəl dediyi hansısa qafiyəyə görə cəzalandırılır. Doğrudanmı bu iddialar yayanlar o qədər təəssüf keçdi? Bu təəssübkeşlər məhkəmə prosesində iştirak edib istintaq materialları ilə tanış ola bilər. Halbuki o, istintaqa öz əməlini etiraf edib. Cavid Babaşov narkotik vasitələrin satışı ilə məşğul olmaqda şübhəli bilindiyi üçün cari ilin may ayında Sumqayıt Şəhər Polis İdarəsi əməkdaşları tərəfindən tutularaq istintaqa cəlb olunub. Üzərinə baxış keçirilən zaman 206 qram narkotik vasitə, heroin və elektron tərəzi aşkar edilib. Cavid Babaşova Cinayət Məcəlləsinin 234.4.3 qanunsuz olaraq narkotik vasitələri, psixotrop maddələri və ya onların prekursorlarını hazırlama, istehsal etmə, əldə etmə, saxlama, daşıma, göndərmə və ya satma maddəsi ilə ittiham elan edilib və o, təqsirləndirilən şəxs qismində istintaqa cəlb olunaraq barəsində həbs qəti imkan tədbiri seçilib. Onun əməli istintaqla tam sübuta yetirilib. Onun cinayət işi üzrə istintaq hərəkətləri sona çatıb və iş baxılması üçün məhkəməyə göndərilib deyə Hacıyev əlavə edib. Özünü bloger kimi təqdim edən Atabdullayev növbəti dəfə məhkəmə önünə çıxarılıb. Bakı Ağır Cinayətlər Məhkəməsində baş tutan prosesdə Abdullayev çıxış edib və ağlayıb. Atabdullayev ölkə rəhbərliyinin bütün nazirlərin adını çəkərək hamısına minnətdarlığını bildirib. Prosesin davamında prokuror ittiham aktını elan edib. İttihamda deyilir ki, Ata Abdullayev Gənclər və İdman Nazirliyinin tabeliyində Avropa oyunları və Formula 1 yarışı ilə bağlı əməliyyat komitəsində çalışan Elmar Əliyevə zəng edərək onun barəsində rüsvayedici məlumat yayacağını deyib.
ondan 10.000 manat tələb edib. Amma sonda iPhone 11 Pro Max telefonu alıb. Bundan başqa Abşeron rayon icra hakimiyyətinin Masazır qəsəbəsi üzrə nümayəndəsi Şahlar Həsənovdan məişət tullantılarını vaxtında daşımadığına görə hədəliyib. Bu mövzu ilə bağlı videoları yaymamaq üçün 6.000 manat alıb. Sahibkar Cəmil Babayevdən isə ağacları kəsdiyini iddia edərək pul alıb. Başqa bir sahibkar Elçin Əliyevdən qanunsuz tikinti aparması ilə şantaj edib və 15.000 manat pul istəyib. Ata Abdullayev ittihama özünə məxsus şəkildə münasibət bildirib. Məhkəmədə iştirak etmək istəmirəm. Haqqımı sizə halal edirəm. Canım sizə fəda olsun. Hökm oxuyun, deyə o bildirib. Hakim bir daha ondan özünü təqsirli bilib-bilmədiyini soruşub. O da ittihamla razı olmadığını qeyd edib. Qeyd edək ki, Ata Abdullayev Dövlət Təhlükəsizliyi Xidmətinin əməkdaşları tərəfindən saxlanılıb. O, Cinayət Məcəlləsinin 182, hədə qorxu ilə tələb etmə maddəsi ilə ittiham olunub. Cinayət işi üzrə Əliyev Elmar Ziyafət oğlu, Babayev Cəmil Alim oğlu, Əliyev İlçin Qulamağlı oğlu və Həsənov Şahlar Şahmar oğlu zərər çəkmiş kimi tanınıb. Abdullayevin bu şəxslərdən şantaj yolu ilə pul tələb etdiyi bildirilir. Bildirək ki, Şahlar Həsənov Abşeron rayon icra hakimiyyəti başçısının Masazır üzrə nümayəndəsidir. Elmar Əliyev isə Gənclər və İdman Nazirliyinin nəzdində yaradılan Tədbir Əməliyyat Komitəsinin maliyyə direktorudur. Qax rayon Dövlət Kukla Teatrında mənimsəmə faktı ilə bağlı cinayət işi açılıb. Bu barədə Baş Prokurorluğun mətbuat xidmətindən bildirilib. Qeyd olunub ki, Qax rayon Dövlət Kukla Teatrında mənimsəmə faktı ilə bağlı Qax rayon Prokurorluğunda Cinayət Məcəlləsinin 179.2.3 və 179.2.4 maddələri ilə cinayət işi başlanaraq istintaq aparılıb. İstintaqla müəyyən edilib ki, teatrın sabiq direktoru Nazim Mahmudov işlədiyi dövrdə bir neçə şəxsin əmək fəaliyyətini icra etmədiyi halda adlarına olan əmək haqqı kartlarına köçürülən ümumilikdə 48.554 manat məbləğində pul vəsaitini öz qulluq mövqeyindən sui-istifadə etməklə mənimsəyib. İstintaq müddətində dövlətə dəymiş ziyan tam şəkildə dövlət büdcəsinə ödənildiyindən iş üzrə icraata cinayət prosessual qanunvericiliyin tələblərinə əsasən xitam verilib. Vəzifəli şəxslərə hədə qorxu gələrək onların pul vəsaitlərini ələ keçirən şəxslər barəsində olan cinayət işi məhkəməyə göndərilib. Bu barədə Baş Prokurorluğun mətbuat xidmətindən məlumat verilib. Bildirilib ki, Abdullayev Sənan Həsənoğlu və Atayev İlqar Əli Abbasoğlunun qanunsuz hərəkətlərinin ifşa olunması istiqamətində aparılan təxirə salınmaz əməliyyat axtarış tədbirləri nəticəsində Baş Prokuror yanında Korrupsiyaya Qarşı Mübarizə Baş İdarəsində Cinayət Məcəlləsinin müvafiq maddələri ilə başlamış. Cinayət işinin istintaqı tamamlanıb. Aparılan əməliyyat istintaq tədbirləri ilə Sənan Abdullayevin YouTube sosial şəbəkəsində yaratdığı xəbər kanalı səhifəsində birgə çəkiliş apardığı İlqar Atayev ilə cinayət əlaqəsinə girərək qabaqcadan əlbir olan bir qrup şəxs qismində 2021-ci ilin əvvəllərində qeyd olunan səhifədə Göranboy rayon icra hakimiyyətinin vəzifəli şəxslərinin güya qanunsuz əməllərə yol verilmələrinə dair məlumatları video çarxlar formasında yaymasına, həmin video çarxların qeyd olunan səhifədən silinməsi məqsədi ilə rayon icra hakimiyyətinin vəzifəli şəxslərindən hədə qorxu ilə 4.000 manat məbləğində pul tələb edərək almasına əsaslı şübhələr müəyyən edilib. İş üzrə əldə edilən sübutlar əsasında Sənan Abdullayev və İlqar Atayevə Cinayət Məcəlləsinin 182.2.1 qabaqcadan əlbir olan bir qrup şəxs tərəfindən hədə qorxu ilə tələb etmə və 182.2.2 təkrar hədə qorxu ilə tələb etmə maddələri ilə ittiham elan edilərək barələrində məhkəmənin qərarı ilə həbs qəti imkan tədbiri seçilib və cinayət işi baxılması üçün Sumqayıt Ağır Cinayətlər Məhkəməsinə göndərilib. Ötən gün bəzi kütləvi informasiya vasitələrində İran-Rusiya Birgə Ticari Palatasının Direktorlar Şurasının üzvü Seyid Cəlayifərinin verdiyi açıqlama istinadən Astara Gömrük Sərhəd Keçid Məntəqəsinin İran tərəfində böyük sıxılığın yarandığı barədə məlumatlar yayılıb və bunu güya Azərbaycan tərəfinin İran-Azərbaycan münasibətlərinin gərginləşməsi fonunda qəsdən etdiyi vurgulanıb. Dövlət Gömrük Komitəsindən daxil olan məlumatda bildirilib ki, bu kimi məlumatlar əsassızdır və həqiqətə uyğun deyil. Astara Gömrük Sərhəd Keçid Məntəqəsi gücləndirilmiş iş rejimində fəaliyyətini davam etdirir və İrandan Azərbaycana son 10 gündə əvvəlki günlərlə müqayisədə daha çox yük nəqliyyat vasitəsinin keçidi təmin olunub ki, İran rəsmisi bu statistikanda öz ölkəsinin müvafiq qurumlarından rahatlıqla əldə edə bilər. İran tərəfində yaranan sıxılığa gəlincə,
Qeyd edək ki, bu sırf İran tərəfində yaranan problemlərdən qaynaqlanır. Belə ki, oktyabrın 15-dən 16-sına qədər 10 saat ərzində İran tərəfində kompüter sistemində yaranan nasazlıq və bu müddət ərzində yük avtomobillərinin keçidinin təmin olunmaması, eləcə də İranın Astara şəhərində meyvə-tərəvəz anbarında yükləmə boşaltma əməliyyatlarında mövcud olan uzun növbələr sıxlığın yaranmasına səbəb olub. İran tərəfindəki problemlərdən qaynaqlanan sıxlıq da Azərbaycanı günahlandırmaq və buna siyasi donge indirmək yol verilməzdi və təəssüf doğurur, deyə məlumatda bildirilib. Qeyd edək ki, Seyid Cəlayifər İLNA agentliyinə verdiyi açıqlamada İran tərəfindən yük maşınlarının 10 kilometrə qədər növbəsi yarandığını bildirib və bunu Azərbaycan sərhəd keçid məntəqəsindəki ləngimələrlə izah etməyə cəhd göstərib. Şirvanda evdə oğurluq hadisəsi baş verib. Bu barədə Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən məlumat verilib. Bildirilib ki, Şirvan şəhər polis şöbəsi əməkdaşlarının keçirdiyi əməliyyat axtarış tədbirləri nəticəsində oktyabrın 17-sində şəhər ərazisindəki evlərin birindən 8066 manat dəyərində məişət əşyaları oğurlamaqda şübhəli bilinən Şirvan sakini əvvəllər məhkum olunmuş Rüstəmov saxlanılıb. Şəxsi axtarış zamanı ondan heroin aşkar edilərək götürülüb. Bugün 17:00-da Beynəlxalq Ədalət Məhkəməsində Azərbaycanın Ermənistana qarşı başlatdığı məhkəmə prosesinin ikinci hissəsi baş tutub. Haqada yaşayan azərbaycanlılar məhkəmə qarşısında erməni vandalizmini turistlərə nümayiş etdirmək məqsədi ilə aksiya keçirib. Aksiyada erməni terrorizmi əleyhinə plakatlar və Azərbaycan bayrağı qaldırılıb. Və Ədalət Sarayının qarşısına gələn turistlər də məhz bizim çadırımızın önündə dayanan azərbaycanlıların əlindəki plakatlara diqqət edirlər. QR kodları skan edərək Azərbaycan haqqında həqiqətləri əldə etmək mümkündür. İranın mərkəzi vilayətində yerləşən Xameyn şəhərində azadlıq tərəfdarı olan bir qrup gənc Sepahın aerokosmik qüvvələrinin bu şəhərin ətrafında yerləşən qərargahlarından birinə hücum edib. Kütləvi informasiya vasitələrinə istinadla xəbər verir ki, onlar bir neçə saatlıq qərargahı nəzarətdə saxlamağa, eləcə də çoxlu sayda silah və digər döyüş vasitələrini qənimət götürməyə nail olublar. Bir neçə saat sonra isə həmin qərargah, yəni Ruhullah Sepahı yaydığı rəsmi məlumatda hadisəni təsdiq edib və qərargahın komandanı Mehdi Mükərrəminin baş vermiş atışmada öldürüldüyünü bildirib. Məlumat əsasən bir qrup silahlı şəxs Xameyn şəhəri ətrafında yerləşən Sepah qərargahlarından birinin silah deposuna hücum edib. Nəticədə tərəflər arasında atışma baş verib və həmin əsnada qərargahın komandanı Mehdi Mükərrəmi güllə yarası alaraq həyatını itirib. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, oktyabrın 20-sində Bakıda və Abşeron yarımadasında ara bir yağış yağacağı, gündüz yağışda qısa müddətli fasilə olacağı gözlənilir. Mülayim şimal-qərb küləyi ara bir güclənəcək. Havanın temperaturu gecə 12-14, gündüz 14-16 dərəcə isti, Bakıda gecə 12-14, gündüz 14-16 dərəcə isti olacaq. Atmosfer təzyiqi 763 mm civə sütunundan 771 mm civə sütununa yüksələcək. Nisbi rütubət 70-80% olacaq. Azərbaycanın rayonlarında bəzi yerlərdə ara bir yağış yağacağı gözlənilir. Ayrı-ayrı yerlərdə leysan xarakterli intensiv olacağı, dağlıq ərazilərdə qar yağacağı ehtimalı var. Gecə və səhər bəzi yerlərdə duman olacaq. Qərb küləyi ara bir güclənəcək. Havanın temperaturu gecə 11-14, gündüz 16-20 dərəcə isti. Dağlarda gecə 0-5, gündüz 5-10 dərəcə isti olacaq. Tibbi meteoroloji proqnozu əsasən, oktyabrın 20-sində Abşeron yarımadasında rütubətli hava şəraitinin üstünlüyü və mülayim xəzri küləyinin ara bir güclənəcəyi gözlənilir ki, bu da bəzi meteohəssas insanlar üçün əsasən əlverişsizdir. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.